Sevindirici halda ki, Naxçıvan Muxtar Respublikasında gənclərin fəaliyyətində könüllülük xüsusi yer tutur. Belə ki, hazırda Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun 350-dən artıq könüllüsü bu məqsədə xidmət edir. Elə Beynəlxalq Könüllülər Günü münasibətilə Muxtar Respublikamızda keçirilən bir sıra layihələrdə yaxından iştirak edən fəal gənclər, könüllülər mükafatlandırılıb. Ətraflı sujetimizdə. 17 dekabr 1985-ci il Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasının qətnaməsi ilə 5 dekabr tarixi sosial və iqtisadi inkişaf naminə Beynəlxalq Könüllülər Günü olaraq təsis edildi. Könüllülük öz iradəsi və sərbəst seçimi əsasında əvəzi ödənilməyən fəaliyyət növüdür. Tədbirdə Gənclər Fondunun icraçı direktoru Cəbi Quliyev könüllü gənclərin bugün münasibətilə təbrik edərək bildirib ki, son illər Muxtar Respublikada könüllülük fəaliyyətinin yaradılması və genişlənməsi məhz Gənclər Fondunun adı ilə bağlıdır. Hazırda fondun könüllülük proqramının iştirakçılarının sayı 350-ni keçib. Onlar son illərdə Muxtar Respublikada baş tutan bir sıra mühüm tədbirlərdə yaxından iştirak ediblər. Naxçıvan şəhərində Gənclər Paytaxtı çərçivəsində reallaşan tədbirləri, şəhər mərkəzindəki ilk 20 gəzli fləşmobu, yer saatı ekoloji aksiyasını, Novruz Qatarını və bu ilin may ayında baş tutan Naxçıvan marafonunu, intellektual oyunlar üzrə çox növçülü turnirlərini buna misal göstərmək olar. Vurğulanıb ki, Muxtar Respublikada aidiyyəti qurumlarla birgə vətəndaşların işinin asanlaşdırılmasına təmənnasız olaraq yardım edən Səyyari Dövlət Qulluğu Xidməti könüllüləri, ekologiyamızın və təbii sərvətlərin qorunması istiqamətində maarifləndirmə missiyası aparan ekologiya könüllüləri, sosial sahədə xidmət göstərən, içində olduğumuz sosial münasibətlərin ayrılmaz parçasına çevrilmiş sosial könüllülər layihələri uğurla icra edilir. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Nicat Babayev çıxış edərək könüllülük fəaliyyətinin ictimai, sosial və tərbiyəvi əhəmiyyətini nəzərə alaraq sosial könüllülük layihəsinin başlanılmasından və bu sayda qazanılan uğurlu nəticələrdən danışıb, Könüllülər Günü münasibətilə gəncləri təbrik edib gələcək fəaliyyətlərində onlara müvəffəqiyyətlər arzulayıb. Naxçıvan Muxtar Respublikası Ekologiya və Təbii Sərvətlər Naziri Mayıs Əliyev çıxış edərək Ekologiya Könüllülər layihəsinin ötən dövr ərzindəki fəaliyyətinə nəzər salıb. Gənclərin ətraf mühit və təbii sərvətlərin qorunması işində ağac əkmə kampaniyalarında fəal iştirak etdiklərini, bununla da ətraf mühitin mühafizəsi sayəsində uğurlu nəticələr qazanıldığını diqqətə çatdırıb. Nazir gəncləri könüllülük prinsipinin daşıyıcısı olmağa çağırıb. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Dövlət Qulluğu Məsələləri üzrə komissiyanın sədri İsmail Qəriblə çıxış edərək könüllü gəncləri uğurlu fəaliyyətlərinə görə təbrik edib. Qeyd olunub ki, gənclərin dövlət qulluğu səriştəsinə yələnməsi, onlarda vətənpərvərlik və dövlətçiliyimizə sədaqət ruhunda bilik, ilkin əmək vərdişləri, kollektivdə çalışmaq kimi bacarıqların artırılması baxımından Səyyari Dövlət Qulluğu Xidməti könüllülüyü gənclərə böyük töhfələr verir. Qeyd edək ki, tədbir müddətində könüllülük proqramlarının iştirakçılarının fəaliyyətini əks etdirən video çarxlar nümayiş olunub. Sonra könüllülük proqramlarının iştirakçıları sosial, ekologiya, Gənclər Fondu könüllüləri ilin ən fəal könüllüsü nominasiyaları üzrə təltif ediliblər. Biz könlümüzü yerinə yetirdik. Naxçıvan Gənclər Fondu adına nələrsə etməyə çalışdıq. Mən Yaqubov Əli, Naxçıvan Universitetində təhsil alıram. Bilirik ki, günü-gündən Naxçıvan Muxtar Respublikamızda yeni-yeni layihələrə imza atılır ki, onlardan biri də könüllülük layihəsidir. Biz Ali Məclisin sədri yanında Dövlət Qulluğu Məsələləri üzrə komissiya və Naxçıvan Gənclər Fondunun birgə reallaşdırdığı Səyyari Dövlət Qulluğu layihəsi könüllüyündə iştirak etdik. Bu kimi layihələrdə təmsil olmaq bizim ilkin bazarlıq vərdişləri gələməyimizə, geniş bir iş və bazarlıq əldə etməyimizə səbəb olur. Həmçinin vətəndaşlarla ünsiyyətin qurulması, həssas qruptan olan insanlarla necə davranış qaydalarında öyrənmiş oluruq. Biz 6 ay öncə bu fəaliyyətə başladıq. Yəni biz könüllü gənclərə birlikdə bu işə könlümüzü qoyduq və biz istəyin duyğularımızla yanaşdıq. Könüllü müddətində dövlət orqanlarına getdik və biz orada dövlət orqanlarının iş prosesləri ilə dərindən tanış olduq. Və bu bizim üçün çox böyük bir şeydir, yəni tələbə vaxtından həm işləyirik, həm də gözəl təcrübə qazanırıq. Mən bugün sosial könüllülər adından, ilin ən fəal sosial könüllüsü adına mükafatına layiq görürdüm. Bu mənim üçün çox sevindirici bir haldır. Eyni zamanda Sosial Könüllülük Akademiyasının davam etdiyi zaman ərzində də hər birimiz həmçinin analarla görüşümüz, eyni zamanda savanlı imkanları məhdud uşaqlarla birlikdə görüşümüz hər birimiz üçün məmnun edici halda idi. Onların üzündəki həmin təbəssümü, xoş avranı görmək bizə üçün çox sevindirici idi. Əvvəlcə onu qeyd eləmək istəyirəm ki, artıq Naxçıvan Muxtar Respublikasının əksər təşkilatlarında könüllü fəaliyyətləri həyata keçirilir və mən də Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi, Gənclər Fondu və Ali Məclis sədri yanında Dövlət Qulluğu Komissiyasının könüllüsüyəm və hər bu təşkilatların demək olar ki, əksər
tədbirlərində iştirak etmişəm. Könüllülük bir könül işidir və könüllü insan həyatında bir çox şeyi dəyişdirir və insan həyatına rəng qatır, sosial həyatını rəngləndirir və buna görə də hər kəs könüllü olmağa dəvət edirəm. Gənclər həyatını daha maraqlı keçirməsi üçün məncə könüllü olmalıdırlar və həmçinin könüllülük bizə çox gözəl bir kollektiv, çox gözəl dostluqlar qazandırır. Tədbirin bədii hissəsində Naxçıvan Dövlət Filarmoniyasının estrada orkestrinin, eləcə də könüllü gənclərin ifaları dinlənilib. Müxtəlif rəqslər, maraqlı oyunlar, müsabiqələrlə davam edən tədbir könüllü gənclər tərəfindən əyləncə proqramı ilə başa çatıb. Xanım Rüstəmzadə, Əli İbrahimbəyli, xəbərlər.